xanımlar və cənablar, biz uçuş zolağına yaxınlaşırıq. Xahiş olunur, fərdi masaları bağlayın. Təhlükəsizlik kəmərlərindən bağlı və ölçünüzə uyğun tənzimləndiyini yoxlayın. Diqqətinizə görə təşəkkür edirik. Ladies and gentlemen, as we are approaching a runway in preparation for takeoff, please hold away your table and ensure that your seatbelts are securely fastened. Thank you for your attention.
Yenze.